Aparıcı Firuzə Cəlilovanın son günlər xeyli çəki alması diqqət çəkib. Big Azən əldə etdiyi məlumata görə, o, üçüncü uşağına hamilə qalıb. Problemli hamiləlik yaşayan Fira bir neçə dəfə xəstəxanaya da düşüb. Aparıcı hamilə olduğunu təsdiqləyib. O, bildirib ki, uşağı özü tələf edib. Bir müddət əvvəl hamilə qalmışdım. Uşaq 2 həftəlik idi, amma götüzdürdüm. 2 böyük oğlum var. Evdə 3-cü canavara ehtiyacım yoxdur.